vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Hər birinizi Kisail İnternet Televiziyasının efirində xoş gördük. Efirdə siyasi baxış verilişini izləyirsiniz. Əziz tamaşaçılar, bugün verilişimizdə Azərbaycan ordusunun tarixi qələbələrindən olan Tovuz hadisələrindən danışacağıq. Qonağımız isə hərbi ekspert, ehtiyatda olan polkovnik Şair Ramaldanovdur. Şair müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Xoş gördüyünüzə görə. Təşəkkür edirik Şair müəllim. Artıq Tovuz döyüşlərinin növbəti il dönümüdür. Əvvəldə də söylədiyimiz kimi bilirik ki, Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycan ordusu ağır artilleriyalardan, iri çaplı belə deyək ki, silahlardan atəşə tutuldu, Kobuçazına atəşkəs pozuldu Tovuz istiqamətində. Ümumiyyətlə nəyə görə bu təxribatlar məhz Tovuz istiqamətindən başladı? Mən deyərdim ki, bəlkə də deyərdim ki, Tovuz istiqaməti ilə qurtardı. Yəni, niyə deyirəm mən bunu qurtardı? Çünki Tovuzda, Tovuzun təxribatın qarşısını alandan sonra artıq Azərbaycan bir qısa bir zaman keçdi və sentyabrda növbəti təxribatı düşmənin çiyinlərinin üstündə artıq əks hücum əməliyyatını keçirtmək üçün Ali Başkomandan, Cənab Prezident əmr verdi və Azərbaycan ordusu o əmri yerinə yetirdi. Tovuz ümumiyyətlə həmişə çox belə strateji istiqamət olub. Həm düşmən üçün, həm bizim üçün təbii ki. Və mən deyim ki, sizə o istiqamətdə əlavə gücləndirici tədbirlər də görülmüşdü strateji istiqamət olduğu üçün. Nə mənada? Yəni, Tovuz, belə deyək, yaşayış məntəqəsi, həm logistik yollar, yəni dəmir yol, avtomobil yolu, həm də ki, enerji kəmərlər məhz o zonada, o istiqamətdə məhz Ermənistana yaxın bir yerdən keçirdi. Və mən deyirdim ki, Ermənistan da belə deyək, onların rəhbərləri də çox da gizlətmirdilər ki, əgər biz istəsək, yəni həmişə o istiqaməti deyirdilər ki, o istiqamətdə nəticə keçirəcəyik, o istiqamətdə vurucuyuq və yaxud nəticə eləyəcəyik və s. Ona görə o istiqamət çox, belə deyək ki, strateji istiqamət olduğu üçün mən düşünürəm ki, və ondan əvvəl də əgər baxsınız siz, yəni artıq belə deyək, Şuşada oynaması, sarxoş halda hərbi siyasi rəhbərliyi Ermənistanın, ondan sonra bəyanətlər ki, biz paytaxtı ora keçirəcəyik. Yəni, bilirsiniz, getdikcə bizim müəyyən bir şəkildə belə deyək, səbrimizlə oynadılar. Yəni, və artıq demək olar ki, çox, əgər bağışlayın bu sözə görə, başqa söz mən tapa bilmirəm, bəlkə də çox həyasızcasına özlərini aparırlar. Daha demək olar ki, bəzən deyirlər, ipə sapa yatmırdılar. Yəni, Mingəçevirin də adını çəkirdilər, Tovuzun da adını çəkirdilər. Yəni, bu onu göstərirdi ki, düşmən, belə deyək də, əgər biz başlamaşaydık, ola bilsin ki, onların işqalçılıq, belə deyək, iştahı daha da çox olacaq idi və onlar bunu gizlətmirdilər. Ona görə də Tovuzda mənə elə gəlir ki, hər halda onlar bir daha o istiqaməti sınadılar. Və elə belə artilleriyadan atmırlar ki, orada yaşayış məntəqəsidir, sıx yaşayış məntəqəsidir və s. Və Azərbaycan ordusu bir daha orada da öz belə deyək ki, qüdrətli ordu olduğunu göstərdi. Tovuz hadisələri bəlkə də bir təkam oldu. Nə mənada? Tovuz hadisələrinə qədər Qarabağ problemi çalışırdılar, unuttursunlar, daha danışıqlar belə getmirdi, Minsk qrupu iflic vəziyyətdə idi və onlara bu sərf eləyirdi, ermənilərə də bu sərf eləyirdi. Ancaq Tovuz hadisələri bir daha bütün yəni bunun ətrafında olan ölkələri və geosiyasi arenada beynəlxalq aləmdə bir daha göstərdi ki, bu problem var. Tovuz hadisələrindən sonra mən deyərdim ki, artıq bəlkə də Azərbaycanda elə bir insan qalmazdı ki, yəni sadə insanlar deyim ki, hansılar ki demirdilər ki, müharibə olacaq. Yəni artıq onun o müharibənin kokusu gəlirdi, barıtın kokusu gəlirdi. Və demək olar ki, bizim cəmiyyət hamımız hazır idik.
Halk hazır idi. Harda olsa da bu söhbət gedirdi. Və mən deyərdim ki, bu söhbət hansı formada gedirdi? Çox belə maraqlıdır ki, artıq biz de yani bizim de səbrimiz tükənmişdi. Ve bilirsiniz çağırışlar cənab prezidentə, sosial şəbəkələrdə belə yani əmir ver. Əmir Haçan olacağı, biz torpaqlarımızı azad etməliyik və s. və ilahi. Və bizim əskərlərimiz hansı ki Səngəldə dururdular və sizin əməkdaşlarınız da gedib əskərdən mikrofonu tutub nəticə soruşmaq istəyəndə əskər birinci gözünü ora tikib, torpaqlarımıza tikib, işgal olunmuş, deyirdi ki, mən əmir gözləyirik və hazırıq. Sonra isə deyirdi, anama salam, atama salam, valideynlərimə, əgər bacıma və s. Yəni, bu onu deyir ki, bu onu göstərir ki, artıq biz yetişmişdik. Bəli. Və toz hadisələri həm də bizim cəmiyyəti bir daha işgal olunmuş torpaqların azad edilməsi üçün məhz birinci şəxsin ətrafında, Ali Başkomandanın ətrafında bir yumruq kimi birləşəcək haqqında artıq o zaman özünü göstərdi. Deyərdim ki, devlet, cəmiyyət, xalq, ordu, bunlar hamısı bir yumruq kimi birləşdi. Ümumiyyətlə, Qarabağ məsələsi gələndə, işqal məsələsi gələndə hamımız toplana bilirdik. Və bu da artıq onu göstərirdi ki, Azərbaycan xalqı həm tələb eləyir öz rəhbərindən, həm də ki, artıq onun o səbir tükənib və artıq hazırdır. Yəni, Ali Başkomandanın hər hansı bir əmrinə öz torpaqlarımızı yiyə durmaq üçün Azərbaycan xalqı hazırdır. Mən deyərdim ki, toz hadisələrindən sonra cənab prezident belə bir ifadə işlətdi. Diplomatiyada hücum. Bəli. Və mən deyərdim ki, bəlkə də mənim belə deyək ki, biraz ben belə də araşdırdım. Mən o söz çox xoşuma gəldi o cümlə. Və mən heç yerdə heç bir dövlət rəhbərinin adının dilindən o sözü eşitməmişdim. Diplomatiyada hücum. Və doğrudan da bu sözün, bu cümlənin fəlsəfə əhmiyyəti var. Bu cümlənin içində demək olar ki, bu cümlə ilə cənab prezident hər şey dedi. Və öz niyyətini də göstərdi. Və bu artıq dünyaya çağırış idi, dünyaya bir mesaj idi. Və mən deyərdim ki, məhz həmən o, belə deyək, diplomatiyada hücum, cənab prezident geosiyasi arenada çox böyük işlər apardı. Artıq o, diplomatiyada özünə hədəfləri müəyyənləşdirdi və bu da çox vacib idi. Çünki aprel hadisələrində 2-3 gün bizim döyüşlərdən sonra məsələ harda həll olundu hamımız bilirik. Yəni, o ehtimal həmişə var idi. Və çox vaxtı bu söhbət olanda həmişə bizim bir dənə, bir şeydən ehtiyat eləyirdik ki, dayandırmasınlar. Hətta müharibə başlayanda da. Vətən müharibəsi başlayanda da biz hər gün gözləyirdik ki, bugün də keçdi, bugün də keçdi. Yəni, insanlarda belə bir gərginlik var idi. Əlbəttə, cənab prezident daha sərbəst idi, çünki o bilirdi hər şeyi. Və biz aprel hadisələrindən sonra həmişə bundan ehtiyat eləyirdik. Və mən düşünürəm ki, ilk qələbəni cənab prezident toz hadisələrindən sonra məhz diplomatiya sahəsində qazandı. Hədəflərə nail oldu, məqsədə nail oldu. Türkiyə kimi bizim qardaş ölkə tam şəkildə bəyan etdi ki, biz Azərbaycanın yanındayıq və Azərbaycanın haqq işində biz Azərbaycanı dəstəkləyirik hər bir formada. Digər tərəfdən deyim ki, məsələn, Pakistan İslam ölkəsi nüvə silahına malik böyük bir ölkə, o da Azərbaycana öz dostu kimi yanaşdı və Azərbaycanı dəstəkləyəcək haqqında bəyanatlar verdi. Bu bəyanatlar vacib idi. Niyə? Ona görə ki, erməni pərəst ölkələr artıq biraz qızğın başlarına biraz soydular. Çünki Türkiyəni gördülər Azərbaycan yanında.
Pakistan destekleyecek diye ahır artık beyan etti. Yani Azerbaycan tek değildi. Diğer taraftan Cenab-ı Prezident'in koşulma hareketinin imkanlarından büyük işler yapardı. Ve bütün dünyayı artık beynalhalk alemi hazırlaştırdı ki yani Azerbaycan olabilsin ki güç varyantına keçdi. Ve ben derdim ki belki de müeyyen bir şekilde bu kabul da olundu. Çünkü Azerbaycan işe hakkı şeydi. Tabii ki Ermeni perest ülkeler deyirdiler ki bunun güç varyantı yoktu. Başlayırdılar Fransa'ya vesaire oradaki diasporanın. Yani büyük devletler bazen Ermeni perest siyasetini diasporalar, diaspora yoluyla böyle diye eşittirirler ve hayata geçirirler. Güya bu Ermeni diasporasıdır. Ancak aydındır ki burada başka arkasında başka şey var. Ben demek istiyorum ki mes diplomatiyada Azerbaycan Respublika Prezidentinin qələbəsi ve Cənab Prezident çok yaxşı bir onun kəlamları çoxdur ancak benim indi burada işletmek istediğim odur ki yani o yaxşı bir söz dedi ki mən bilirəm nə zaman nə etmək lazımdır. Düşünürüm ki Cənab Prezident o əmri verməyə onun ürəyində belki de həmişə o əmir hazır idi. Sadəcə məqam yetişməmişdi. Məqamı yetişəndən sonra geosiyasi arenada bütün riskləri minimuma keçirəndən sonra əlbəttə biz qələbəyə doğru əmr aldıq və buna da toz hadisələri bu məsələni müəyyən bir şəkildə qabardı. Qələbəmizə gedən bir yol oldu. Bəli, yəni kimdir qələbəyə açılan qapılar, kimdir qələbəyə başlanacaq yolu. Ancaq nə olur olsun, toz hadisələrində Azərbaycan bir daha öz gücünü göstərdi. Və mən deyərdim ki, toz hadisələrində biz, bizim yüksək rütbəli komandir heyətini əskərin yanında səngəldə gördük. Bəli. Atışma zamanı. Bəli. Ağır artilleriya atır vesaire ve bizim generalımız, polkovnikimiz ön xətte, ön xətte deyəndə ön səngəldə əskərlərin yanında yerində vəziyyəti öyrənmək üçün ve bilirsiniz yüksək rütbəli şəxsin səngələ, ön səngələ gəlməsi bu şəxsi heyətdə çox büyük ruh yüksəkliyi ilə qarşılanır. İstər istəməz. Və mən deyərdim ki, bəlkə də toz faktoru da və bilirsiniz ki, orada bizim zabitlərimiz, başda bizim hörmətli generalımız Polad Həşimov olmaqla şəhidlik zirbəsinə ucaldılar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və artıq Azərbaycanda generalitet də döyüşkən generalitetin yaranmasından xəbər verirdi. Yani şimdi bakmayın o zaman eğer böyle götürsek hardasa 25 yıl vesaire biz hele bir dövüşler vesaire temas xətti var idi vesaire böyle biraz pasif şekildeydi. Ve bizim generallarımız da düzdür səngəldə büyüseler de çünkü cəfər xəttində büyüyüblər vesaire. Ancak sırf bak bu toz hadiselerinde biz öz generallarımızı gördük. Ve gördük ki bizim generallarımız da ve bizim komandir heyeti de hiç de askerlerin arkasında gizlenen heyet değil. Ben diyerdim ki biz bunu ben niye bunu bağlayıram hem toz hadiselerinden ve sonra toz hadiselerinden sonra biz bunun tekrarını vatan muharebesinde gördük. Ve ben belki de tekrarlığı belediye ki eleyeceğim. Ancak ben bunu defalarla demişim, bir daha deyirəm. Biz eğer kinolara bir baksaq, ikinci dünya müharibəsi vesaire ve orada biz bir çağırış eşidirdik döyüş zamanı, irəli. Azerbaycan ordusunda, vətən müharibəsində irəli çağırış ardınca çağırışla değişti. Ve bizim komandir heyeti, əskərləri öz nümunəsi ilə aparırdı. Ve ardımca diyerek onları irəliyirdiler. Ve ben deyirdim ki, bu çok vacib bir elementdir. Ve bugün eğer şehitler xiyabanına biz geçsek veya siyahide biz baksaq ve görürük ki orada çoxdur komandir heyeti.
Yani balacadan büyükten tutmuş, yani orada polkovnikler de var, orada yüksek rütbeli zabitler de var ve ta komandir heyetinin aşağı. Yani ben demek istiyorum ki bu vatan muharebesinde Azerbaycan ordusu, ben size diyeyim, aprel ayından sonra Cenab-ı Prezident böyle bir söz işletmiş, cümle işletmişti ordu hakkında. Demişti ki Azerbaycan ordusu kısaca bir zamanda işgalçı kuvveleri darmadağın edip arazi bir türlü berpa etmeye kadirdir. Artık Ali Başkomandan kimi o öz ordusuna kıymetini vermiştir. Ve inandığını demiştir. Ve Azerbaycan ordusu da çok geçmedi Toz hadiselerinden sonra Ali Başkomandanın emrini alarak doğrudan da kısaca bir zamanda işgalçı kuvveleri darmadağın edip ve onların masa arkasında oturmaya mecbur oldu. Ve o beyannameye gol çekmeye mecbur etti. Ben diyerdim ki ona göre de bugün biz yani galebe fonunda, Azerbaycan'ın çaldığı galebe fonunda toz hadiseleri belki de daha da çok parıldayır. Ben diyerdim. Ehmiyeti daha da çok görünür. Ve elbette toz hadiselerinde biz o zonada yaşayan ve ben diyerdim ki Toğuz rayonun cemaati çok mert cemaattı. Hem 30 ile kadar düşmenle temasta olarak kentler çok yakın sengele yaşayırlar. Ve ben diyerdim ki bu tehribatı da el atanda düşmen Toğuzlular. Hiç kim öz evlerini terk edemediler. Ve onlar terk etmemekle hem askerleri desteklediler, herbiçileri desteklediler. Ben size deyim ki o maşınlar giden o yükseliğe posta taraf oradaki Toğuz cemaati maşınların kabağına çıkıp veyahut gelirler herbi işseye ne kömek eleyebilirik. Harda herbiçi veyahut harda bilirdiler sengel vesaire düzdü postlar kurulmuştu. İnsanlar orada bırakmadılık, tehlikesizlik bakımından. Ancak onlar hamsı hemen o herbi işse veyahut askerler o arada her cüre gösterirdiler ki onlar hazırdılar askerin yanında durmaya. Ve ben diyerdim ki elbette biz bunun devamını Vatan muharebesinde gördük. Yani her şey bir düşünürüm ki Azerbaycan bu işgal dövründe büyük yol keçdi ve ben diyerdim ki bizim bu vatan muharebemiz muharebesi belki de bizim cemiyeti yenileştirdi. Çünkü muharebe çok büyük sınavdı. Her bir cemiyet için. Toz hadiseleri de elbette burada ben diyerdim ki yani dediğim gibi galebe fonunda ve onun strateji ehemmiyetini nazara alarak Azerbaycan ordusu bir daha gösterdi ki o her hansı bir tehribatın fergi yoktu. Strateji istikametti veya diğer istikametlerde biz onların tehribatların karşısına almıştık defelerle. Azerbaycan ordusu artık peşekar ordudur ve düşmene layıkince cevap vererek öz torpaqlarını korumağa hazırdır, kadirdir ve neyin ki müdafiye etmeye, hatta azad edip, arazi bütövlüğümüzü berpa edip, bayraklarımızı artık devlet serhedinde sancıp ve orada mert, igid Azerbaycan askeri bugün başı uca, gururlu, güdretli, güclü öz xidmətini aparır. Uğurlar onlara. Şair müəllim, həqiqətən də mövzumuzla bağlı o qədər geniş, ətraflı bir şərh verdiniz ki, mən buna görə sizə öz minnətdarlığımı bildirirəm və bir daha sizə çox sağ ol deyirəm. Sağ olun. Sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Bugün gündəmi hərbi ekspert, ehtiyatda olan polkovnik, şair Ramaldanovla müzakirə etdik. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.